Bəydili kəndinin adı Şahsevən tayfalarından gəlir. Tədqiqatçılar Şahsevən tayfasından birinin adının Bəydili olduğunu yazırlar. Bəydililər Oğuzların 24 boyundan biridir. Bütün bunlar qədim türk xalqlarının advermi adət-ənənəsinin spesifik xüsusiyyətə malik olmasını bir daha təsdiqləyir. Tarixin müəyyən dövrlərində Oğuz boyları ilə bərabər Azərbaycan, Anadolu, xüsusən də indiki Suriya bölgəsinə gəlib yerləşmişlər. Əslində buraya gəlmə tarixləri bizim eranın 5-ci əsr olaraq göstərilir. Yəni aparılan bütün tədqiqatlar, əldə olan bütün tarixi faktlar onu göstərir ki, Bəydili tayfası Salorlarla, Bayındırlarla bərabər bizim eranın 5-ci əsrində Azərbaycan da daxil olmaqla bu bölgədə fəaliyyətdə olmuşlar və o zamanın Roma imperiyasının və ya Bizans imperiyası deyirdilər. Bizans imperiyasının tərkibində hətta pullu əskər olaraq da çalışmışlar. Bu barədə bir çox tarixçilərin müxtəlif mülahizələri də var. Və eyni zamanda ata-babalarımızın bizə çatdırdıqları məlumatlara görə Bəydililər Şahsevən tayfalarından biri olaraq İraq, Suriya və Türkiyədə, Anadolu bölgəsində yaşamışlar. Deməli, 16-cı, 17-ci əsrlərdə İraqdan, Suriyadan və eyni zamanda Türkiyədən Cənubi Azərbaycana, Ərdəbil bölgəsinə köç ediblər və orada məskunlaşıblar. Bəydili adında kəndlər Azərbaycanın Yevlax, Biləsuvar və Salyan rayonlarının ərazisində yerləşir. Ümumiyyətlə, Bəydili tayfaları hələ erkən orta əsrlər dövründə Azərbaycan ərazilərində məskunlaşmışdılar. Belə demək mümkündürsə, 16-cı əsrdə Şah Abbasın dövründə Azərbaycanda məskunlaşan Bəydili tayfaları demək olar ki, Cənubi Azərbaycanın Kirman və Şiraz şəhərlərinə məcburi sürətdə köçürülmüşdülər. Yaşayış məntəqəsi rayonun mərkəzinə ən yaxın olan kənddir. Kənd iki su hövzəsinin sahilində yerləşir. Bunlar Azərbaycanın ən iri suvarma kanallarından olan Cənub Muğan kanalı və Cənub zonasının ən uzun çayı olan Bolqar çayıdır. Cənub Muğan kanalı Bəydili üçün əvəz olunmaz rola malikdir. Kəndin əhalisi bu kanal vasitəsilə su ilə təmin olunur. Bu ərazilərdə əvvəllər demək olar ki, su problemi yaşandığı üçün əhalinin bura miqrasiyası az olmuşdur. Əhalinin yaşayış yeri əsasən İrandan mənbəyin götürmüş Balxarı çayının sağ sahilində əhali məskunlaşmışdır. Və burada yaşayış bir o qədər maldarlıq, əkinçiliklə məşğul olduğu üçün və keçmişdə İran ərazisinə yaxın olduğu üçün qaçaqların, soyğunçuların, qeyri-basqınçıların bura basqının nəticəsində əhali məcbur olub kompakt halında Balxarı çayının sağ sahilində məskunlaşmışdır. Yaşlı adamlardan, qohum əqrabamdan eşitdiklərim budur ki, Bəydili kəndi vaxtı ilə maldarlıqla əhalisi maldarlıqla məşğul olub, aran yaylaq edirlər. Əsasən bizim kəndin əhalisinin köç edən, heyvanların köç edən yeri bu Masallı, Lənkəran tərəfi olub. İlk demək dəniz qırağından, Masallının dəniz qırağı tərəfi ki var, o tərəfdən əhalinin, yerli əhalinin gəlişi oradan başlayır. Burada deməli Qocabəylilər, Udullular, Əcirlilər, Əlibəylilər, Minalılar, məsələn, bizim ata-babalarımızın, özümün şəxsən ata-babalarımızın çatdırdığına görə biz həmin o Minalı nəslindəyik. Cənubi Azərbaycandan köçüb gəlmiş insanlar var, Qocabəyli tayfası adlanır, ondan sonra Masallı tərəfdən gələnlər var. Bizim də əsas elə Masallıdan gəlmədi, əsas təşkillir. Masaldan gəlmə tayfalardır. Hacı Eyvazlılardır. İndi də Masallının Həsənli kəndində Hacı Eyvaz yurdu deyilən yer ki var. Gedib mən özüm şəxsən bir əmoğlum var. Onunla gedib baxmışıq həmin əraziyə. Oranın yaşlı kişilərinlə görüşmüşük. Bəydildə hal-hazırda İrandan, Cənubi Azərbaycandan köçüb gələn Qocabəyli tayfaları vardır. Onlar da bura Cənubi Azərbaycandan köçüb gəlmişdilər. Onlar da əsasən ziyalı əhali olaraq
burada hal-hazırda kompakt halında yaşayırlar. Tarixçilər bəydililər haqqında müxtəlif mülahizələr irəli sürürlər. Arqonoviç yazır ki, şahsevənlərin ilk əcdadı sayılan Yansur Paşanın 16-cı əsrdə 6 oğlundan birinin adı Sanxan olub. Sanxan bəyin oğullarından birinin adı isə Bəydili idi. Raddə isə Muğan ərazisində Anadoludan köçüb gələn Bəydili tayfasının digər İnallı tayfası kimi ayrıca bir tayfa olduğunu bildirir. Onların Yansur Paşa ilə bərabər Muğan və Ərdəbil arasında məskunlaşdıqlarını qeyd edir. Deməli, Bəydili və İnallı tayfaları bu mənada Yansur Paşa ilə bu yerlərə Türkiyədən köçüb gəlmədilər. Bildiyimiz qədər Xarəzmşahlar dövlətinin qurucuları və onu yönətənlər, idarə edənlər əsasən Bəydili boyundan olmuşlar. Düzdür, o Xarəzmşahlar dövlətində Qıpçaq ünsürlər də daha güclü idi, amma buna baxmayaraq əsas idarə etmədə hakimiyyət sülalə olaraq Bəydililərin əlində idi. Bunlar ən savaşqan Oğuz tayfalarından biridir. Hamımızın da bildiyi kimi Oğuz Xaqanın 6 oğlu olmuşdur. 3'ü göy qızından, 3'ü yer qızından və bu 3 göy qızından olan uşaqlardan birinin, yəni Ulduz xanın nəslindən gələn Bəydililər uzun tarix sürəcində boyunda demək olar ki, bütün Oğuz dövlətlərinin qurulmasında, hətta Ağqoyunların, Qaraqoyunların, Osmanlı dövlətinin uc bəyliklərinin yaranmasında və ən əsası da Səfəvi dövlətinin qurulmasında çox böyük fəaliyyət göstərmişlər. Bu tayfanın böyüklüyü onunla bir daha səciyyələnir ki, onlar Səfəvilər dövlətinin yaranmasında və onun idarəçiliyində iştirak etmişlər. Və bəzi mənbələrdə belə bir məlumat var ki, deməli, həmin Səfəvilər dövlətinin idarəçiliyində Bəydililərin bəzi şəxsiyyətləri öz şəxsiyyətləri ilə seçilmişlər. Elmi mənzərə belədir ki, Bəydillər 14-cü əsrdə, yəni artıq burada 1071 Malazgirt savaşından sonra yerləşən türk boylarının, yoğun şəkildə yerləşən Türkiyəni bir vətən halına gətirən Oğuz boyları içərisində fəallardan biri olmuş və indiki Suriya tərəflərdə, yəni Hələb tərəfində daha çox orada yerləşmişlər. Obalar olaraq, əşirət olaraq daha çox orada yerləşmiş. Amma buna baxmayaraq biz Bəydillərə Türkiyənin digər tərəflərində, İç Anadoluda, Şərqi Anadoluda, xüsusən Diyarbəkir, Maraş, sonra Sivas bölgələrində də çox rast gəlirik. Bəydili və İnallı tayfalarının oymaqları, Qurd bəyin qrupu, Taleş, Mikelli, Xələfli, Muğanlı, Budulu, Muradlı, Zərgər və s. İnallı, Pirevatlı, Kələş, Korabbaslı, Geyikli, Yurtçi, Dursun Xocalı, Bəydili, Ajurli, Əjri Kuhocalı, Yeddi Oymaq, Arabil, Çahakeyurlu, Bobadlu. Adın ümumi etimoloji mənası haqqında müxtəlif fikirlər mövcuddur. Orta əsrlər dövründə bir sıra mənbələrdə Bəydili adının müxtəlif etimoloji formaları bizə gəlib çatmışdır. Məsələn, bunlardan Fəzlullah Rəşidəddinin Oğuznamə əsərində Bəydili və yaxud da Bəgdili, Əlinin Səlcuqnamə əsərlərində Bəgdili formasında, Əbdülqazi Xivəllinin isə əsərində bu Bəydili formasında göstərilmişdir. Türkiyədə hardasa 23 böyük kənd adında, Bəydili adında 23 böyük kənd mövcuddur, vardır ki, bunlar da bu və ya digər şəkildə müxtəlif fonetik variantlarla Bəydili, Bəgdili, Baytili, Bedili şəklində, Baydilli şəklində yazılaraq, yəni yerel ağızlarla o ləhcələrdə söylənərək bu günə qədər gəlib çatmışdır ki, dediyim kimi, bu kəndlərin böyüklərinin sayı 24-dür. Ümumiyyətlə, burada tarixçiləri düşündürən əsas məsələ ondan ibarətdir ki, burada dil məsələsi əsas düşündürən məsələdir. Çünki bəy dili iki sözün birləşməsinə əmələ gəlmişdir. Dil məsələsinin çox vaxt burada hökmdarın sözü, bəyin ifadəsi mənalarında işlənildiyi üçün burada bir qədər çaşdırıcı ifadədir. Amma uzun müddət bəzi tarixçilərin qeyd etdiyi kimi, buradakı o dil ifadəsi vaxtilə orta əsrlər dövründə Mərkəzi Asiyada və digər ərazilərdə yaşanmış 10 Oğuz tayfalarının tərkibinə daxil olan 5 Oğuz tayfasının
birliyini ifadə eləyən dulu və yaxud da tulu şəklində olan birliyin ifadəsi deməkdir. Bəydililərin mənşəyi haqqında mülahizələr və mənbələr nə qədər fərqli olsa da, onların şahsevən tayfaları kimi Anadoludan gəlməsi danılmazdı. Suriya və Anadoluda yaşayan Bəydililər Səfəvilər dövlətinin qurulmasında mühüm rol oynayıblar. Bəydillər əsasən Şamlı tayfa birliyinə daxil olmuşlar. 15-ci əsrdə Şah İsmail Xətainin hakimiyyətə gəlməsində fəal şəkildə iştirak edən 32 türkmən boylarından biri də Bəydillərdir. Burada təbii ki, Bayatlar, Əfşarlar, Xarmandalılar, Dul Qədiroğulları, Ramazan oğulları və digərləri olduğu kimi Bəydillər də fəal iştirak etmişlər. Bəydili kəndi Balhar çayının sahilində yerləşir və sonralar Azərbaycanın iri suvarma kanallarından biri olan Cənub Muğan kanalının eyni zamanda üzərində yerləşir. Yəni, Bəydili kəndini iki su hövzəsi əhatə edir. Oturaq vaxtda keçiblər bunlar 1800-cü ilin sonlarında və 1900-ün əvvəlində. Buna da səbəb hal-hazırda demək Cənub Muğan kanalı adlanır, vaxtilə Əzbəyev kanalı adlanıb. Çar Rusiyasının dövründə Stalinin baş naziri olan vaxtı. Stalinin tarixdə də var, irtica illəri, Stalinin aqrar siyasəti deyilən məsələlər olub. Həmin o cümlədən Muğanda da pambıq əkinçiliyi zadı inkişaf elətdirmək məqsədindən həmin Bəhrəmtəpədən mənbəyin götürən kanal çəkiləndən sonra əhali, o Biləsuvar rayonunun əhalisi, o cümlədən Bəydili kəndinin əhalisi də oturaq həyata keçməklə demək əkinçilik də burada inkişaf elə, həm heyvandarlıq, həm də əkinçilik inkişaf eləməyə başlayıb. Şah Abbas Şamlı boyunun bəylərinə xüsusi rəğbət bəsləyib. Onun dövründə bu boydan böyük əmrlər yetişib. Bəydili obasına mənsub Şamlı əmrlərindən Məhəmməd bəy, Heydər bəy, Saru bəy, Qapan bəy və Zeynal bəy qardaşları Şah Abbasın müqərriblərindən idilər. Şah Abbas Qızılbaş tayfalarının nüfuzlarını qırmaq, Qızılbaş tayfalarının hakimiyyətdəki rolunu aşağı endirmək məqsədi ilə Bəydililəri də digər türk aşirətləri ilə bərabər Bəydililəri də uc bölgələrə sürgün etmişdir və belə bir durumda Bəydililər özlərini qurtarmaq üçün Şahsevənlər tayfa birliyinə daxil olmuşlar. Yəni o zamanda əsasən yəni hərfi mənada desək, biraz da xalq etimologiyası da desək, şahı sevənlər, şahın tərəfdarı olanlara şahsevənlər deyildi. Bir çox dövlətlərin yaranmasında iştirak etmişlər. Məsələn, bu haqda Fəzlullah Rəşidəddin Oğuznamə əsərinə istinad edən məşhur türk tarixçisi Fuad Köprülü qeyd edir ki, Mərkəzi Asiyada Səlcuqlardan sonra ən böyük dövlət olan Xarəzmşahlar dövlətinin əsasını Bəydili tayfasını qoymuşdur. Digər bir mənada Bəydili tayfaları Osmanlı dövlətinin tarixində də xüsusi yerə sahib olan bir tayfalardan biridir. Vaxtilə Viyananın mühasirəsində Osmanlı ordusunun əsas atlı süvari dəstələrinin tərkibində Bəydililər də xüsusi şücaət göstərmişlər. Hər zaman çox qəribədir ki, Bəydilər istər Türkiyədə, istər Azərbaycanda, istərsə indiki Türkmənistan ərazisində yaşayan Bəydililər daha çox Oğuzlarla, Oğuzların Bayat boyu ilə, bir də Xarmandalılarla qonşu olmuşlar. Və bu qonşuluq burada bugünkü Şimali Azərbaycan, yəni müstəqil Azərbaycanda da özünü göstərir. Biləsuvar rayonunda Xarmandalı kəndinin sərhədləri Bəydili kəndinin sərhədləri ilə bitişikdir. Bəydili etno-oykonimdir. Adın mənşəyi Oğuz Səlcuqlarının Bəydili tayfasındandır. 1-ci Şah Abbas zamanında Bəydililərin bir qismi Şiraza və Girmana köçürülüb. Onlar həmin şəhərlərin ətrafında indi də yaşayırlar. Bəydililər maldarlıq, qoyunçuluq və əkinçiliklə məşğul olublar. Salyan və Yevlax rayonlarında bu tayfanın adını yaşadan kəndlər mövcuddur.
Mənbələrdə Bəydililərin adı Şahsevən 32-lər tayfası ilə birlikdə çəkilir. Bəydili tayfası Azərbaycan dövlətçiliyinin, ki bu dövlətçilik bilirsiniz ki, Səfəvi dövləti ilə başlayır. Səfəvi dövlətinin qurulmasında, Şah İsmayıl Xətərinin hakimiyyətə gəlməsində, dövlətin möhkəmlənməsində, sərhədlərinin genişlədilməsində Azərbaycan mərkəz olmaqla çox böyük bir Səfəvi imperiyasının yaradılmasında ən faal iştirak edən tayfalardan biri olmuşlar. 11-ci əsrdə Mərkəzi Asiyadan Azərbaycana gələn Oğuz, Səlcuq tayfalarının tərkibində gələn tayfalardan biri də Bəydili tayfası olmuşdur və bu Bəydili tayfasının coğrafiyası daha geniş ərazini əhatə etmişdir. Bəydililər ümumiyyətlə həm Anadoluda, həm Güney Azərbaycanda, həm də indiki Azərbaycan ərazilərində məskunlaşmışdılar. Monqolların gəlişin ərəfəsində Azərbaycanda məskunlaşan Bəydili tayfaları Anadolu istiqamətində kütləvi surətdə köç etmişlər. Bunların özlərinə məxsus digər Oğuz boyları kimi damğaları olmuşdur. Oturma sistemi, ət payı alma sistemi bilirsiniz ki, qonar köçər dediyimiz bu tayfa birliyində çox dəqiq şəkildə əməl olunan qaydalardan biri olmuşdur. Hətta törə səviyyəsinə qaldırılmışdır ki, Dədə Qorqudda da biz bunu görürük. Məsələn, deyək ki, basa-basa bəyləri keçib başda oturan adama sən baş mı kəsdin, qılınc mı kəsdin? Bu oturan bəylər bu yerləri öz qılıncları ilə, öz süfrələri ilə almışlar. Yəni, hakimiyyətdə müəyyən mövqe tutmaq üçün müəyyən bir hünər göstərmək o dövrdə şərt idi. Bu şərtlərdən biri də Bəydililərin fəaliyyətinin özünü göstərir. Tarixən harda əlverişli təbii coğrafi şərait olubsa, məhz insanlar həmin ərazilərdə məskunlaşıblar. Bu ərazidə Bəydilinin demək olar ki, torpaqlarının ərazisində indiki bizim Belasuvar rayonu ki adlandırırıq, o torpaqlarımızda Belasuvar rayonu məskunlaşmışdır. 37-ci ildə bu ərazidə Puşkin qəsəbəsi salınmışdır. Hansı ki, Çar Rusiyası vaxtında Malakanlar bura köçürülmüşdür. 37-ci ildə Puşkin qəsəbəsi də bizim Bəydili torpaqlarında məskunlaşmışdır. Bu kanal boyu onlar məskunlaşıblar. Və o cümlədən də bu Bəydili kəndinin əhalisi də elə bilginən ki, su çəkilişindən sonra, çünki burada ancaq quyu suyundan, içməli su kimi quyu suyundan istifadə ediblər. Bir də ki, İran tərəfindən, mənbəyi İran tərəfindən götürülən Balqar çay deyilən bir çay var. O da yay vaxtı həmişə quruyar. Elə bil yaz, payız, qış aylarında olur suyu. Onda demək heyvanlar üçün içməli su kimi istifadə ediblər. Əkin üçün ondan istifadə eləməyiblər. Şahsevən tayfa ittifaqının banisi sayıla biləcək Yansur Paşa 3300 çadırla Anadolu ərazisindən gəlib, Muğanla Ərdəbil Savalan dağı arasında özünə yurt salıb. Onun 6 oğlu sonraki əsrlərdə tayfa ittifaqının müxtəlif klanlarının əcdadları sayılır. Əfşarlar kimi, Xarmandallar kimi çox savaşçıl bir tayfa olduqlarına görə Qızılbaş tayfa birliyi içərisində Şah İsmayıl ondan sonra oğlu və nəvələri dönəmində də fəal olmuşlar. Ta 1-ci Şah Abbasın hakimiyyətinə qədər. 1-ci Şah Abbasın hakimiyyətində dövründə də dediyim kimi bunlar Şahsevən tayfa birliyinə daxil olmuşlar. 16-cı əsrdə deməli mənbələrdə, Osmanlı mənbələrində, təhrir dəftərlərində deməli Bolu, Kastamonu, Kütahya, Çorum, Mamiratul Əziz və digər Xudavendigar ərazilərində Bəydili tayfalarına rast gəlinmişdir. 16-cı əsrdə artıq o bir qolu da Güney Azərbaycana köçürülmüşdür. Onlar da Kirman və Şiraz ərazilərində məskunlaşmışlar. Bu isə məcburi köç edilmişdir. Yansur Paşanın oğullarına aid tayfalar Qocabəyli, Muradlı, Udulu, Xələfli, Bəndilbəyli, Əlibababəyli, Bəybağlı, Xələfli, Polatlı, Şeyxli, Əbubəyli, Qozatlı, Yırtçı, Dursun Hocalı, Təklə, Yekəli, Dəmirçi, İnallu, Hacı Xocalı, Ərəbli, Sarxanbəyli, Əzirli, Milli Xələfli, Balabəyli, Bəydili, Homunlu, Zərgər, Novruz Əlibəyli, Geyikli, Revlatlı. Bunların içərisindən böyük elm adamları, sonra şairlər, yazarlar da çıxmışdır. Ancaq dediyim kimi çox təəssüf ki, biz
həmən Bəydili tayfasının Azərbaycandakı fəaliyyətini kifayət qədər öyrənə bilməmişik. Amma buna baxmayaraq, əldə olan bir çox tarixi faktlar onu göstərir ki, ən yaxşı halda bunların içərisindən çox böyük sərkərdələr çıxmışlar. Xüsusən Çaldıran Savaşında Yavuz Sultan Səlimlə Şah İsmail 1-ci Şah İsmailin savaşında Bəydillər ön cərgələrdən birində savaşmışlar. Oğuz savaş taktikasına, Oğuz savaş strukturuna görə də Bəydillər sağ qolun sol cinahında savaşan ən böyük savaşçılar olmuşlar. Səfəvilər dövləti yaranmamışdan qabaq, Səfəvilər Ərdəbil hakimliyi mövcud olduğu bir dövrdə ona rəhbərlik edən Şeyx Heydərə ən yaxın dəstək olan, ən yaxın tayfalardan biri də Bəydili tayfaları olmuşdur. Və ondan sonraki dövrlərdə Ağqoyunların qanadlarından biri olan Əlqas Mirzə və sonraki dövrlərdə Xudabəndənin də ən yaxın, belə deyək də, dəstələrindən birinə də Bəydililər rəhbərlik etmişlər. Bütün bunlar onu göstərir ki, tarixin bizə məlum olmayan çağından, çünki Oğuz dövləti haqqında biz əlimizdə olan ən əsas məlumat Oğuz Yabğu dövlətinin 10-11-ci əsrlərdə Orta Asiyada qurulduğu haqqındadır. Oğuz adında bir dövlətin. Amma buna baxmayaraq Oğuzlar haqqında Orxon Yenisə kitabələrində onsuz da məlumatlar vardır. 3 Oğuzlar, 6 Oğuzlar, 9 Oğuzlar, 10 Uyğurlar adı ilə bilinən bu tayfa birliklərində artıq bizim eranın 6-7-ci əsrlərində Oğuzların Monqolistan ərazisində Çinlilərlə qonşu olduğunu görürük. Və onlar yavaş-yavaş Uyğur dövləti zamanında Orta Asiyaya doğru gəlmiş və dediyim kimi burada Oğuz Yabğu dövlətini qurmuşlar. Bəydili əhalisi torpağına, elinə, vətəninə, dövlətçiliyinə sadiq insanlardır. Öz elinə, obasına xor baxan, kəm baxan adam heç vaxt hörmətli olmaz, heç vaxt tarixdə qalmaz, heç vaxt yadda qalmaz. Biz də öz soyumuza, öz kökümüzə, öz torpağımıza bağlıyıq və bunu sevirik. Respublikamızın toponomiyası rəngarəng, Azərbaycan türk mənşəli etnotoponimlərlə zəngindir. Hər hansı bir ərazinin toponomiyasının araşdırılması və üzə çıxarılması yer-yurd adlarımızın qorunub saxlanılmasında əvəzsiz rol oynayır.